Qubada son dövrlər yol infrastruktur sahəsində həyata keçirilən tədbirlər rayonun sosial-iqtisadi inkişafına müsbət töhfələr verməkdədir. Hazırda rayonun bir neçə istiqamətində yol tikinti işləri gedir. Qubanın Susayxınalı, Qonaqkənd yolları əsaslı təmir edilir. Quba şəhərinin bir neçə yerində yolların təmir bərpa işləri davam etdirilir. Hal-hazırda rayon üzrə Quba-Qonaqkənd yolunda avtomobil yolunun təmirinin işləri gördürür. Oradakı körpülərin tikintisi başa çatdırıldı. Alt qat asfalt beton örtüyü verilib. Alt qat asfalt beton örtüyü verilmişdir və digər işlər tamamlanmaq üzrədir. Davam etdirilir. Hal-hazırda Qonaqkənd ərazisində 3 kilometr asfalt beton örtüyün tikintisi işləri aparılır. Bu işlər Avtomobil Yolları Dövlət Agentliyinin öz daxili imkanları hesabına aparılır. Bu icra hakimiyyətinə, əhalinin icra hakimiyyətinə müraciəti əsasında Azərəftiyolun daxili imkanları hesabına yol təmir olunur. Keçən il həmin yolun böyük bir hissəsi sevindi. Gənclər qəsəbəsi şəbəkə yolu asfalt beton örtüyü təmir olunmuşdur. Bu il onun davamı kimi 3 kilometr Qonaqkənd avtomobil yolunun təmiri işləri aparılır. Quba rayon üzrə hakimiyyəti başçısının rayonun müxtəlif inzibati ərazi dairələri üzrə kəndlərində, qəsəbələrində keçirdiyi səyyar görüşlərdən sonra sakinləri narahat edən sosial qayğıların əsasən yolla bağlı olduğunun şahidi olan rayon rəhbəri bu çətinliklərin aradan qaldırılması istiqamətində mühüm işlər görüb. Elə Qubanın Qımılqışlaq kəndində keçirilən səyyar görüşdən sonra da kənd sakinlərinin əsas qayğılarının yolla bağlı olduğunu bildirmişdilər. Səyyar görüş qəbuldan qısa müddət sonra Qımılqışlaq kəndinə gedən 3 kilometrlik yolun əsas təmirinə başlanıb. Qubanın Hacı Hüseynli kənd inzibati ərazi dairəsinə daxil olan Qımılqışlaq kəndinin sosial məsələlər sarıdan, xüsusən də su, qaz və işıq təminatından heç bir problemi yoxdur. Olan yalnız yol məsələsi idi ki, artıq bu da şahid olduğunuz kimi öz həllini tapmaqdadır. 2019-cu il 19 aprel tarixdə Qubanın icra hakim başçısı Ziyəddin Əliyev cənabları Qımılqışlaq kəndində səyyar qəbul keçirərkən bütün bu problemlər qaldırıldı və bu problemlərdən biri də əsas yol məsələsi idi. Çünki bundan qabaq biz Quba rayonuna getmək üçün Xaçma şəhərinə gedirdik, birbaşa çıxışımız yox idi. Aradan cəmi bir ay keçməsindən baxmayaraq, sağ olsun Ziyəddin müəllim, təşəbbüs qaldırdı və Hacı Hüseyni ilə Qımılqışlaq arasında olan 3 kilometr yolu asfaltlaşdırdı. Yəni yolun tikintisi başa çatdırıldı. Qusar maili düzənliyində yerləşən Qımılqışlaq kəndində hazırda 700-ə yaxın sakin yaşayır. Kənd sakinlərinin əsas məşğuliyyəti meyvəçilik və tərəvətçilikdir. Kənd yollarının əsaslı təmiri bu yaşayış məntəqəsində kənd təsərrüfatının inkişafına, sakinlərin sosial rifahının yüksəlməsinə müsbət töhfələr verəcək. Yolların təmirindən sonra turizm potensialı yüksək olan bu kəndə gələn yerli və xarici turistlərin sayının artacağı gözlənilir. Qeyd edək ki, Qımılqışlaq kəndində aqroturizmin inkişafı üçün də geniş imkanlar var.